Azərbaycanın orta məktəblərinin birində müəllimin sinifdə Məstixumar mahnısına rəqs etməsi ilə bağlı Təhsil Nazirliyi tərəfindən araşdırma aparılacaq. Təhsil Nazirliyinin ictimaiyyətlə əlaqədar sektorunun müdiri Cəsarət Valehov publika aza bildirib ki, hələ ki sosial şəbəkələrdə yayılan görüntülərin hansı rayonda və təhsil müəssisəsində çəkildiyi məlum deyil. O bildirib ki, araşdırmanın nəticələri barədə ictimaiyyətə məlumat veriləcək. Qeyd edək ki, sosial şəbəkədə qadın müəllimin sinifdə Məstuxumar mahnısına rəqs etdiyi görüntüləri yayılıb.